Sumqayıt şəhər bağçalarında təmir işləri yüksək sürətlə həyata keçirilir. 53 saylı Nərmin uşaq bağçasında da balaca fidanlar üçün hər cür şərait yaradılıb. 1973-cü ildən fəaliyyətə başlayan bağçada 3 qrup fəaliyyət göstərir. Burada ümumilikdə 60 körpə fidanın təlim tərbiyəsi ilə 8 tərbiyəçi məşğul olur. Uşaq bağçasında istilik sistemi tam bərpa olunub, isti su ilə təmin edilib, ərzaq təminatı məsələsinə ciddi nəzarət edilir. Uşaqların təlim-tərbiyə məsələsinə xüsusi fikir verilir. Bağçanın təmiri keyfiyyətlə həyata keçirilib. Tədris ocağının fasad hissəsi boyanıb. Eyni zamanda 5 plastik, 3 mebel qapı quraşdırılıb, həmçinin yeni sanuzellər gətirilib, yerə metlaq döşənib. 1974-cü ildən fəaliyyətə başlayan 55 nömrəli İnci Çiçəyi Körpələr Evi uşaq bağçasında da təmir bərpa işləri yüksək sürətlə həyata keçirilir. Bağçanın iki qrupunun sanuzelləri əsaslı şəkildə təmir olunur, həmçinin mətbəx başdan başa yenilənib. Dəhlizdə təmir bərpa işləri aparılıb, bağçanın həyətyanı hissəsində də abadlıq işləri görülüb, 60 ağac və müxtəlif sayda gül kolları əkilib. Sonda onu da bildirək ki, Sumqayıt Şəhər İcra Hakimiyyət tərəfindən bağçalara xüsusi diqqət göstərilir. Şəmistan Fikrətli, Firuz Adgözəlov, Dünya TV.